Atan, ola bilsin mənim indiki sözlərim sənə ağır gəlsin. Belə baxıram, bədənin başıva ağırlıq eləmir. Yəni yük götürən oğlansan. Düşdün, mən sənə başqa cür baş sala bilərəm. Mənə problem. Bu isə elə aləm deyəcək ki, cavan idi, dağ kimi oğlan idi, vırdım cavan getdi. Mən istəyirəm sənin sözdən başa salam. Düşdün, iki kəlimə sözünə. Akşi, de görüm indi sən məni hansı sözünlə başa salarsan? Mən sən iki kuplet qəzəllə başa salacaq. Ya sən bilsən ki, mən qəzəllərə elə belə yazmıram. Ya həyatda gördüyümü yazıram. Olan şeyi yazıram. Uzatma sözümü de. Sən bir dənə yaxşı qəzəl deyəcəyəm, özü qəzəlin adı belədir. Papağımı soxdular yerə. Deməli belə. Deyir, var hər nəsrin nəcabətin bir dəyyusu. Aşikar olub telefonlarda nənəmin nanəcib videosu. Mən nənəsindən qafil başıma papaq da qoymuşam. Göstərdilər iş-işrət videosun, papağımı soxdular yerə. Nənəm gəzən ağacları mən budaq-budaq gəzmişəm. Zülfü lobuma şəhvəti sözlər deyiblər. Buradan alıb, bu qulağımdan vermişəm. Çıxartdılar papağımı ərz etdilər, sən papaqsız gəzməlisən. Dedim, ey şirin, onsuz da saçını tökülür. Verən kimi papağımı soxdular yerə. Yəni burada mən demək istəmişəm ki, Şəmi ilə sənin önün sənin papağını yerə soxublar. Sənin də? Nə cüc-cüc danışdın, hə sən? Bunlar... Kim papağını yerə soxublar, hə? Hə, mən... bir dəqiqə sənin başımı yerə soxacam, hə? Davaya düş qabağıma. Hədək elə papağını yerə soxdur, başımı heç qabağı soxdur. Hə, düş qabağıma deyirəm sənə. Hala, mən elə qabağdayam, hə, nə? Davaya düş qabağıma, sən çaşdın deyəsən. Hə, nə çaşdın, hə? Onun bitfasından zadına bax, davaya. Mənim fasonum budur. Hə, gəl, gəl.